Bel ağrılarla gəldi bizə. Yeriyəndə belindən başlayır və yaxud da ki, ayaq üstə çox qalanda bunun arxa hissəsi ilə önə doğru və yaxud da ki, diz arxası ilə baldıra doğru yayılan ağrısı var. Yataqda çönəndə bel ağrıyır, ayaq üstə çox qala bilmir, ağrı var. Pasientimizə MRT müayinəsindən sonra ciddi şəkildə osteoxondroz və faset oynaqlarında degenerativ hipertrofi dəyişikliklər olduğunu gördük və test blokadasını icra elədik bir neçə gün öncə. Bu prosedurdan qısa müddətli də olsa xəstənin fayda görməsi bizə imkan verir ki, radiofrekansla yandırma prosedurunu icra edək və uzun müddət bu ağrıdan azad olsun deyə və hazırda görüntülərdə gördüyünüz kadrlar radiofrekansla bel ağrısının ağrı daşıyan sinirini yandırılması prosedurudur. Yəni, xüsusi bir rejimdə oynaqların ağrı daşıyan sinirini biz uzun müddətli blokad edirik. Yandırma dediyimiz bir sizi qorxutmasın. Biz bunu bu şəkildə adlandırırıq, amma əslində bu denervasiyadır, yəni sinirin ağrı keçiriciliğinin susturulması. Məqsəd burada birinci ağrı sussun, sonra xəstələrimizə bel idman hərəkətləri verərək bu ağrılardan uzun aylar, illər və yaxud da ki, tamamilə ağrıdan qalxmasına imkan verir, mütləq idman hərəkətləri unudulmasın. Çox ciddi osteoxondroz əlamətləri var, hətta 2-ci, 3-cü fəqərlərdə fəqərarası məsafənin ciddi şəkildə daralması. İynələrimizi görürsünüz, köndələn çıxıntının tam üzərində sinirin keçdiyi nöqtədədir. Biz siniri oradan tapandan sonra əmin oluruq ki, bəli, tam istədiyimiz yerdədir iynənin son nöqtəsi. Özəl bir rejimdə bu ağrının susturulması proseduru yerinə yetirilir. Hansı ki, bizə uzun aylar, illər bu ağrılardan azad olmamıza imkan verir. Siz də beliniz ağrıyırsa, buyurun gəlin, sevə-sevə xidmət eləməkdən qürur duyarım.